Dekabrın 2-sində Milli Məclisin iclasında parlamentin buraxılması və növbədən kənar seçkilərin təyin olunması haqqında prezidentə müraciət barədə qərar qəbul olunub. Parlamentin buraxılması Azərbaycanda həyata keçirilən köklü islahatların son dövrdə keyfiyyətcə yeni mərhələyə qədəm qoyması ilə əlaqədardır. Nazirlər kabinetində, mərkəzi və yerli icra hakimiyyəti orqanlarında, məhkəmə hüquq sistemində, ümumiyyətlə dövlət və cəmiyyət həyatının bütün sahələrində aparılan struktur və kadr islahatları ictimaiyyət tərəfindən rəğbətlə qarşılanır. Bu islahatların daha da ardıcıl və sistemli xarakter alması üçün isə hakimiyyətin qanunverici qanadının dövrün tələblərinə uyğunlaşdırılması önəmlidir. Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.